Ermənidə qiriyyət yoxdur. Ermənilərdə, məsəl üçün, narkotik var, nə bilim, dərmanlar var. Onlarla gəlirlər hükümdə. Donuz gəlir, bizim nəşimizin yanından keçir şəhidimizin. Əldəyimiz, gəlir erməninin leşin yiyir. Bax, o kimi şeylərlə rastlaşır bizim uşaqlar. Bir dənə də mərmi gəldi, düşürük sağ tərəfdən arxamda. Qalxdım, dedim ki, daha bura düşmür də, bəs mən niyə düşürdün aşağı, qalxanda gördüm ki, yarı bölüm. Siz onu unutmamışsınız? Yox. Şəhid olmaq istəyirdiniz. Qardaşlarım ki, mən o vaxtı 16 yaşından döyüşdə olanda Şuşada evdən qaçıb getmişdim. Və məni evdən axtarırdılar. İstəmirdim ki, məni tez tapsınlar və yaxud da tapsınlar. Adımı başqa bir adlarla əvəz edirdim, yəni Samir kimi. E hərfiylə yox yəni. Da artıq uşaqlar bilmirdi məni hansı adla çağırsınlar. Axırda dedilər, ay qəqəni, bir dənə ad kirləş, o adda da qal. Bir də kənardan qalq, iki day dedin də qəqəni. 7 oğuz dərəmdən. Mənim də 7 oğuz dərəmdən kinodan xoşum gəlirdi, amma o qəqəndən xoşum gəlmirdi. Həqiqətən də qəqəni istəmirdim adımı qoysun mən. Elə oldu ki, qəqəni heç əhəmiyyət vermirdim də çağırışa. Təsadüfən birdən bizim əsgərlərimizdən, böyük qardaşlarımızdan biri qayıtdı qəqəni, hay verdim ona. Ondan sonra da məcbur oldum ki, artıq oyuna razılaşam. Uğur gətirdi bu ləqəb sizə? Təbii ki. O, həmən o aktyorla bir yerdə görüşdüm. Və onun kinoda qəqəni rolunda getdiyi, ürəkli olub döyüşmək istədiyini bu gün həyatda onu göstərdi. Birinci Qarabağ müharibəsinin iştirakçısı olmuşuz. Hansı istiqamətlərdəydiniz? Birinci Şuşaya getdim. Orada düzü, mənə döyüşməyə qoymurdular. Yəni, cavan idim, 16 yaşım vardı. Təminat işlərinə köməkli göstərdim. Doğrudan kəşfiyyat qrupasına girdim. Bakıya Slavik. 12 nəfərin içində. Bəlkə də indi başqalarına belə gəlir ki, indi söz də deyir, amma 30 ildə məni öz dövlətim qəşəy tanıyır. Və bilir ki, bu dövlətim, mən 30 ildə heç bir əvəzdən düşmədim. Hər zamanda o sözü deyirdim ki, zaman gələcək, biz qayıdacaq. O zaman da gəldi. O zaman gəldi. Mən sizin çox müsahibələrinizə baxmışam, çox müsahibələrinizi oxumuşam. Düşünürəm ki, nəsə var, siz onu deyə bilmirsiniz. Heç vaxt onu ürəyinizdə saxlayırsınız və hər dəfə də sizin yadınıza düşür və kövrəlirsiniz. Düzdür? Düz düşünmüşəm? Dəyə. Nədir o elə? Bilim mənim sirrimdir. Onu deməli. Nə ilə bağlıdır? 92-ci illərdə. Şəhid qardaşımızın sözüdür. Bir də vətən sevgisidir. Çox uzun bir zaman keçib də. Və siz onu unutmamışsınız? Yox. Torpağım bizi sevmək üçün. Torpaq bizi sevsə adımız şəhid. Şəhid olmaq istəyirdiniz? Artıq şükür Allah, torpaqlarımız alınıb, bizim şəhidlərimizin qisası alınıb. Yəni, bu darıxmağımızın səbəbini anlamıram. Qardaşlarım üçün darıxmağım. Şəhid olan qardaşlar üçün. Bu əllər çox göz baxır. Bu əllərlə çox... Şəhid nəşi daşımısınız, çoxsunun gözlərini bağlamısınız, çoxsunu evinə yola salmısınız. Bizim qürurumuz, şərəfimiz olan torpaqlarımızın azad edilməsi 2-ci Böyük Vətən müharibəsi ilə bağlıdır. Və sevindiniz müharibə başlayanda? Bu sevinç deyildi, bu 30 il yığılmış alovun püskürməsidir. Mən bu günü hər zaman gözləyirdim, hər saniyə, hər gecə yatmırdım, yuxuda. Mən
yerimdə güləşirdim. Mən hərbi formanı heç vaxt çıxartmamışam 30 ildə. Məni tanıyan tanıyır. Deyirlər, çıxart da toya gedirsən. Deyirəm, abi, birdən toyun içində zəng gəldi ki, qardaş, səfərbərlikdə dur gedək. Niyə evə gedib vaxt itirində elə birinci ermənini mən vuraram da. Yəni, o qədər o fikirlərlə, mən bu günləri, mən bu günə qədər hələ 16 yaşındayım. Mənə heç kim başa düşmür, heç başa düşməyini də arzulamıram da, istəmirəm. Qoy başa düşməsin. Amma mən bu günləri öz aləmimdə 16 yaşım var. Niyə? Çünki mən 16 yaşında qatlaşdım döyüşə. Və hələ də döyüşürəm. Mən bu müharibə qutarandan sonra axırda qeyd edəcəm. Ad görmə, hələ də qeyd eləməmişəm. Müsahibələrinizin birində oxumuşdum ki, bir dəfə şəhid olduğunuzu düşünmüşsünüz. Hətta elə bilmiş, yaralanmışsınız, elə bilmişsiniz, artıq şəhidsiniz. Düşdü yanıma mərmi, tək mənim yox, qardaşlar, şəhid qardaşlarım da olur da. Təsvir edin ki, o şəhid olub yanımda. Mənə tutan balına o mərminin balınası, mənim gözümdə onu sağ göstərdi. Və sanki mənə bir dənə dedi ki, qəqənə, düş aşağı, orada gözlə. Dedim, bəs burada niyə? Atdılar da, burada düşmədi, öz də böyrüvə düşdə heç nə olmadı. Təsvirimdə belə yaşayıram, yəni, qıraqdan da baxan ağlayır ki, qəqəni getdi də, beynindən getdi. Şuna kirdi də, yəni, belə deyək. Yaxşı dedim, düşürəm, düşəndə sıxıldım özümə, gördüm, bir dənə də mərmi gəldi, düşdü sağ tərəfdən arxamda. Qalxdım, dedim ki, daha bura düşmür də, bəs mən niyə düşürdün aşağı, qalxanda gördüm ki, yarı bölünüm. Sən deməyin, mən onu... Təsir ruhu ilə danışmışam. Bu döyüşdə olan uşaqlar bilir, biz şəhidlərin ruhu ilə getmişik döyüşə. Mən onu yaşamışam. Hər zaman demişəm, birinci şəhidliyi varsa da onu mənə versin Allah. Torpaq məni sevsin, bilincə. Axı, mən 15 yaşından uşaqlar, mən torpaq sevmişəm. Elə bir təsvir edin ki, bir qız sevirsən, düşürsən dağınıza, ta səni sevənə qədər əl çəkmirsən. Və o qız səni sevəndən sonra neynir? Təbii ki, qadın qız sevəndə insanı dəli kimi sevir. Əlindən bıraxmır, heç kimə də vermir. Və çəkir özünə, o torpaq da elədir. Torpaq da sevsə, səni şəhidsən. Bizim gözlərimiz danışır, çünki biz gözümüzlə görmüşük. Biz gözlərimizlə görmüşük. Bizim gördüyümüzü danışsan da təsvir eləmək olmaz. Orada yaşayanlar bilir. Biz torpağı sevdik həqiqətən də. Amma hələ də torpaq bizi sevmir. Neytralda 3 dənə şəhidlərimiz var idi. Etiyon çıxartmağa. İkinci müharibədə? Bəli, bu müharibədə. Hətta 91-92-lərdə də. Təsvir edin, uşaqlar onu gətirəndə, qəbul edəndə inanın mənə ki, ondan heç bir qoxu gəlmirdi, iyi gəlmirdi. Elə bir yatıb, hətta Quranımda o sənədim neçə dəfə ayətmişəm ki, oyanda, dayıcı, nə olub sənə, indi həkimə gedər, üzələs. Baxırsan ki, bu zərlər, amma sanki yatıb da, o belə, tərpədə sakitcə. Biri var, məsəl üçün, cəsəd bərkiyə, Yox, elə bir ki, insan kimi bax, əllər, hər şey eyni qaydadır. Donuz gəlir, bizim nəşimizin yanından keçir şəhidimizin, əldəyimi, gəlir ermənin leşini yiyir. Bax, o kimi şeylərlə rastlaşır bizim uşaqlar hamısı. Bax, elə şeylərlə görmüş. Bir şey soruşum sizə, biz keçən dəfə Şuşanın görüntülərinə baxırdıq, deyirdik ki, fikirləşirdik ki, bu sıldırım qayaları bizim əsgərlər necə qalxıb? Həqiqətən, o divar kimidir də qalalar, o qayalar üzü istəyir, necə qalxırdılar, necə qalxırdınız? Əgər sənin istəyin varsa, deyir könlü balıq istəyən əyəq suda olaraq. Gör o canavarları, torpaq sevgisi necə çəkib özünə? Qayalıq, çılgınlıq, fərqi yoxdur, daha istəyirsən ora yağ da sürt ki, sürüşə-sürüşə, Allah haqqı çıxadırlar onunla. Hə, o döyüşlərdə oğullar var ki, məsələn bizim dəstəmizdə, komandir, yemək necə eləyək? Böyük bir yarpağın üstündə otlardan, yeməli otlardan, yəni tanıdığıma görə verirdim, deyirdim, bu lülədir, bu tikədir, ala, sənə, bu sənə, bu sənə. Otla gəlmişik də qabağa. Bizim torpaqlarımızda bitən otlarla, indi o canavarlar ki var, Şuşada dağlara qalxan. Təsvirimizə gətir, kameranı belə çəkib göstərəndə, qıraqdan baxan, deyir, ilahi, adam oradan düşsə nə olar? Gör, indi o canavarlar necə qalxdılar ora? Arada, O qayalara baxanda vahimə tutur demək ki, ilahi,
Bunlar neydi ola? Bunlar nədirlər? O boyda dağdan düşsə tikəsə elə gəlməz, təsvir elə yenə. Azərbaycan əskəri dünyanın rekordunu sındırır. Biz o təlimlər təsvir eləyin ki, o təlimləri heç inanmıram ki, keçilsin. 44 günə bu boyda qələbə, 44 gün ərzində bu boyda qələbə bilirsiniz də nədir? O bizim cənab prezidentin. Heç filmlərdə yoxdur bu şeylər. Bəli, o bizim cənab prezidentin o necə ki o öz pələnglərini, şirlərini, qurtlarını, o canavarlarını artıq açdı buraxdı. Mənə siz nə maraqlıdır? Siz vətən adı gələndə, Qarabağ deyiləndə, vətən deyiləndə siz kövrəlirsiniz. Bu zəfər xəbərini necə eşitdiniz ki, biz qalib gəldik? Həmən döyüş ərəbəsində bizi Qubadlıya gətirəndə dedilər ki, qardaş, qələbə çaldıq, Ermənistan yatdı, cənab prezidentin yumruğu Paşinyan başına necə deyidisə, bütün düşmənlərin gözləri kör oldu. Yəni, şoka düşdülər. Bu yumruq elə bir ki, Paşinyanın bütün bədənində silkələdi də, hər bir o nə ki hisslər yaşayıb, onu silkələdi, partlatdı. Mən sevincimdən bilmədim nə edəyəm. Həm də dedim ki, axı doymamışam mən. Yəni, düşməni qırmaqdan doymamışam. Yenə də 92-ci illərdə gözümü qabandıb, üzünüm verib, şəhid elədiyi uşaqların bu dəqiqatısı içində yanır. Mən silahsız girdim döyüşə. Silahı mən erməninin polkovnikə silahına girdim. 7-62, 17-19. Barbaryan, Koreyn, Vaziyovic. 7-62 silahına girmişəm. Mən çünki belə də istəyirdim. Çünki vaxtı ikən böyüklərimiz həmişə deyirdi ki, oğul çalış, düşmənin öz silahı ilə vurum. Və bugün də o arzunu yaşatdım. Ürəyimdə o donub qalmış arzuları bugün mən döyüşdə artıq don açıldı. İndi xoşbəxtsiniz? Hələ yox. Şəhid olsam. Ermənidə qiriyyət yoxdur. Ermənilərdə, məsəl üçün, narkotik var, nə bilim, dərmanlar var. Onlarla gəlirlər üstümüzdə. Siz inansınız. Yəni, onların bizim üstümüzə gəlməyə gücü yoxdur. Var da aralarında dərmansız gələn də, yəni, onlarda da aldadırlar ki, vətən bu bizim vətəndir. Amma sonradan baxırlar da peşman olurlar ki, yox, biz zamanın torpağına niyə girmişik? Ondan sonra qaçıb çıxıb gedir. Biz Bala Soltanlıdan yuxarı dağa dırmaşanda getdik, biz Sülməramlarla bir yerə bir posta düşdük. Səliqə, Səhman, mədəni, tərbiyəli, gözəl, ürəkli döyüşçülər. Koordinatları götürüb bizim elə bir ki, kəşfiyyatın, ikinci kəşfiyyatın qapısını açırdıq, belə deyək. Koordinatlarla vururduq. Həmən ərəfədə, məsələn, sizə bir söz deyim, deməli, bir erməni gəldi, cavan uşağı. Gəldi, gəldi, arxadan ikisinə belə təlimini elədim ki, gəlin arxasında da, silahla hazır verdi. Elə gətirdilər yanıma, qayıtdı ki, komandir bəsi, mən 218-in hərbiçisiyəm. Dedim, amma mən komandir deyiləm, mən bura təminat yatmışam, yorulmuşam, bir az dincəlib düşəcəm aşağı. Sən kimsən? Dedim, mən Azərbaycanlıyam. Dedim, birdən erməni olarsan, Azərbaycan forması giyinməmsən axı sən. Halbuki o geyindiyi sərhəd qoşunlarının formasıdır. Bizlərdə də əməliyyatda 218-də sərhəd qoşunlarının paltarını geyinmir. Biz yaxşı tanıyırıq əskərlərimiz. Şalvarıdır, nədir, əqqabısı da hiss olunur. Əqqabın batinkanın altından biz bildik ki, kimdir. Şalvarın giyinməyindən bildik kimdir. Paltarın formasından biz bildik ki, o döyüşdən çıxıb, yoxsa yox. Döyüşdən çıxan üzr istəyirəm, şalvarın qabaq hissəsi düymədən aşağı partlaq olur. Döyüşçülərin şalvar. Bir də baxırsan hərbi forma ilə üzünə, forma üzə cavab verir. Bu, parilov qolunmuş uşaqdır. Bunu elə bir ki, manikür, pedikür edib göndəriblə üstümüzdə. 20 yaşı var şu an. Dedim, sən həqiqətən də Azərbaycanlısan, başladı soyunmağa, müsəlmançılığın göstərməyə. Dedim, burada gözü yandırdın sən. Yox, mən imişlidənəm. Dedim, nə yaxşı, belə bizim uşaqlarda da imişlidən var. Balada köroğum var, Səməd. Bunun əlinə qranatı çıxartdım cibindən. Dedim, bu nədir? Dedi, qorxumdan, dedi, qabağıma çıxan. Amma elə deyil.
Bu döyüşlərdə erməni gəlir, cavan uşağı, əlin qaldırır. Biraz çoxluq olanda komandir sastavı harada yığışmır, qranat çəkir, atır, partladır. Bax, bunu əməliyyata eləncə veriblər, göndəriblər. Bu da çaşdı. Hə, mən də bunun qranatını çıxartdım, verdim uşaqlara, dedim bunu tərsi məsəf çevirin, uşaqlar dedi, boşdur. Tərsi məsəf çevirdilər, cibranı axtardılar, iki dənə sual verirəm sənə. Bu iki sualdan birinə cavab versən, göndərdim, get, əlvi silah götür, tərdən qoşuldu dəstəvə. Yox, əgər sualın çətin də deyil, vallahi billahi. Cavab versən... Azərbaycanca danışırsın. Ha, təmiz Azərbaycanca danışır. Cavab verməsən, sən upakovq eləyib göndərdim Aqsaqqalın yanına. Dedi, buyur, komandir eşitirəm. Bunu da deməli, hazırlayıblar. Erməni kəşfiyyatçıların bu hissələrində, görünməz yerdə nakolkalar var. Ondan bilinir ki, kəşfiyyatçıdır. Mən də bunun qolun qaltırandı, nakolkanı uşaqlar görmüşdü. Güldüm, əlimlə belirlədim ki, zor da hər şey uşaqlar, deyə komandir zordur. Dedim, indi qulaq açın, sən filan kənddənsən deyirsən, deyir, hə. Uşaqlıqda orada doğulmuşsan, 20 ildir ki, karıç o döyüş, şey, o kənddə yaşıyırsan, de. Hər yerdə tanıyırsan, deyir, hə, hər şeydə tanıyırsan, dedi, hə. Kəndimizdə neçə dənə market var. Uşaq belə baxdı, Səmədə baxdı, dedim, ha, kişi, sən burada İmtihanda döyürsən, Səmət də şparqalka döyür ki, sən ona baxasan. Qayıtki, iki. Dedim, oyuna razıyam. Amma de görüm, onun adının birini deyə bilərsən, ən kulminasiya sual. Yadımda deyil. Dedim, şalamı upakov gəlin, göndərin Aqsaqqala. Həmən dəqiqədə göndərdilər aşağı. Yəni, ən belə maraqlı bir əməliyyat idi ki, oturduğumuz yerdə gəldi, düşdü qucağımıza, belə deyil. Məndən asıl olmayan bir istərdi. Mən yəni o elə bir suallar verirsiniz ki, yəni insan öz gözlərinə hakim ola bilmir. Necə ki, sevən insan ürəyinə hakim ola bilmədiyi kimi, biz də gözlərimizə hakim ola bilmirik. Minnətdarım, çox sağ olun. Çox sağ olun.